Ötən həftə Azərbaycan gəncliyinin həyatında yadda qalan ən maraqlı hadisələrdən biri də Youth Vision Beynəlxalq Mahnı müsabiqəsinin final gecəsi oldu. İkinci dəfə keçirilən bu yarışmaya Azərbaycan da daxil olmaqla 19 ölkə qatılıb. Azərbaycanın təşəbbüsü ilə keçirilən bu layihə Avroviziyadan fərqli olaraq yalnız Avropa ölkələrini deyil, həm də Asiya ölkələrini əhatə edir. Yeri gəlmişkən, Univiziya Beynəlxalq Mahnı yarışması kimi bu layihənin təşəbbüsünü də Azərbaycan Tələbə Gənclər Təşkilatı İttifaqı irəli sürüb. Təşkilatı dəstək ənənəvi olaraq Azərbaycan Gənclər və İdman Nazirliyinə məxsusdur. Yadımızda da o vaxtda sizin verilişdə gələ çəkmişdi bizim birinci beynəlxalq müsabiqəmiz və o vaxt siz sual vermişdiniz ki, siz perspektivini necə görürsünüz? Əslində, o vaxt ekskursiya eləyəndə biz bugünkü günlə müqayisə eləyəndə görürük ki, biz o qarşımıza qoyduğumuz məqsədə yavaş-yavaş çatırıq. Biz Azərbaycanda əsası qoyulan növbəti bir beynəlxalq mahnı platforması yaratmaq istəyirdik və zamana uyğun olaraq da biz onu hal-hazırda həyata keçirə bilirik. İnşallah növbəti illərdə bunun əhatəsi də genişlənəcək. Artıq ölkələrdə daxili seçim turları olan ölkələrin qalibləri bura gəlirlər və bizim nəhayət məqsədimizə çatmağımıza düşünürəm ki, yaxın gələcəkdə nail olacaq, az qalıbdır. Ölkəmizə gələn qonaqlar müxtəlif ölkələri təmsil edirlər. Onlar həm Asiya qitəsindən var, həm Avropa qitəsindən var. Müraciət edib, amma seçilməyən Afrika qitəsinin ölkələri də var idi. Əhatə çox genişdir, iştirakçılar kifayət qədər güclüdürlər. Anna Palmu yalnız öz bəstəsi olan mahnıları ifa edir. Finlandiyanı təmsil edən bu xanıma mahnısının Azərbaycanda necə qəbul olunacağı çox maraqlı gəlir. Paytaxtımızdan, insanların qonaqpərvərliyindən aldığı pozitiv enerji isə bugün ona səhnədə gözəl ifa nümayiş etdirməyə kömək edəcəyini düşünür. Gəlin ümid edək ki, o bu enerjini bütün tamaşaçılarımıza ötürə biləcək. Salam, Anna Palmen, Finlandiyadan qatılmışam yarışmaya. Konservatoriyanı bitirmişəm. Müsabiqədə müəllifi olduğu mahnını ifadə edəcəyim. Mahnının adı Sənin Sevgin adlanır. Müsabiqədə kimin favorit olduğunu demək çətindir, çünki hər kəs bu yarışmaya müxtəlif və fərqli mədəniyyəti özündə əks etdirən mahnılarla qatılır. Ölkəniz haqqında yarışmadan qabaq tamam başqa fikirdə idim, amma gördüyüm mənzərə tamam başqa fikri ifadə edir. Bakı gözəl və müasir şəhərdir. İsrail, Finlandiya, Gürcüstan, Ukrayna, Rusiya və bu kimi ölkələrdən bizim bu iştirakçılarımız olacaq. Bizim iki ən kiçik iştirakçımız var. Bunlar Serbiyadan və Moldovadan 14 yaşlı iştirakçılardır. Ən böyük yaşlı iştirakçımız isə İtaliyadan olan 35 yaşlı Mike adlı bir ifaçıdır. Əlbəttə ki, favoritlərimiz var, bizim də favoritlərimiz var və bildiyiniz kimi burada həm qalibə pul mükafatı var, həm içində böyük bir belə deyək, şöhrətdir onun üçün ki, Youth Vision kimi böyük beynəlxalq layihədə qalib gəlməsi üçün. Əlbəttə ki, öz ölkəmizə azərkeşlik edirik. Nə qədər də biz təşkilatçı bir qurum olsaq da, sadəcə öz ölkəmiz Azərbaycanın qalib gəlməsini istəyirik. Lakin düşünürük ki, münsiflərin verdiklərlər doğru olacaq və ən layiqli, ən güclü bir ifaçı qalib olacaq. Səhnə şovları ilə davam edən final gecəsində ölkəmizi Araz Hümmətli təmsil edib. 2016-cı ildə Fransanın The Voice yarışmasında iştirak edən Araz, tələbə baharının 2010, 2011 və 2012-ci illərdə qalibi olub. Bir vaxtlar Fransanın The Voice musiqi yarışmasında böyük marağa səbəb olmuş gənc ifaçı Araz Ozara bugün yarışmaya ev sahibliyi edən Azərbaycanı təmsil edəcək. Araz daima maraqlı eksperimentlər etməyi, musiqi üfüqlərini genişləndirməyi sevən bir ifaçıdır. Elə bugün də o, çox maraqlı və qeyri-adi bir növrə ilə çıxış edəcək. Mən özümü çox xoşbəxt hiss eləyirəm, çox azad hiss eləyirəm.
Elbette ki birinci yeri tutmak pis olmayacak ama ben onu hiç vakit fikirleşmirdim ve fikirleşmeyeceğim. Çünkü en asası benim için o emosyanı, o enerjiyanı götürmek ve vermek hamıya sülh enerjisini, mühabbet enerjisini, sevgi enerjisini verim ve alım ne kadar bende yer var ürəkdən o enerjiyanı alım özümə. Mənim məqsədim odur, musiqi. Yəni ki, çox gözəl proyekt biz yaratmışıq. Aşıqlarla, Aşıq Elvinlə çox gözəl proyekt yaratmışıq. Mən götürürəm harcı musiqisini, ya öz musiqimi, psixodelik musiqisini və qarışdırıram aşıq musiqisi ilə. Və çox gözəl sintez yaranır. Mən çox xoşbəxtəm, ümumiyyətlə, bu proyektlə, bu proyekti görsədim bu konsertdə. Müsabiqədə iştirak edən münsiflər öz ölkəsi istisna olmaqla digər ölkələrin təmsilçilərinə 1-dən 12-yə qədər bal verə bilər. Bəs görəsən ifaçıların özlərinin favorit saydıqları ölkələr hansılardır? Bu yarışmada onları daha çox nə birləşdirir? Ünsiyyət, dostluq, yoxsa qalib gəlmək həvəsi? İtaliya təmsilçisi Mike Coaci bugünə kimi musiqi yarışmalarına qatılmayıb. Amma o vətənindən kənarda, Almaniyada, Fransada, Amerikada keçirilən müxtəlif konsertlərdə iştirak edib. Mike öz musiqisi ilə milyonlarla insanın qəlbinə yol tapmaq arzusundadır. Əmindir ki, bir gün buna nail olacaq. Biz isə Mike'a ilk yarışmasında uğurlar diləyirik. Buyur, səhnə səni gözləyir. Mənim adım Mike'dır. Mən İtaliyanı təmsil edirəm. Eurovision-da öz mahnımı ifa edəcəm. Mahnı insanlar arasında olan münasibətlər barədədir. Bakı haqqında təəssüratlarım çox yaxşıdır. Məşqləriniz məndə belə bir fikir yaratdı ki, potensiallı tələbə gənclər çoxdur. Demək, rəqabət də güclü olacaq. Mən də hər şeyin ən yaxşısını ümid edirəm. Bu layihənin həm də məqsədi ondan ibarətdir ki, Azərbaycanda gedən prosesləri, Azərbaycanın bugün gəldiyi nöqtəni, Azərbaycanın iqtisadi uğurlarını, Azərbaycanın qədim mədəniyyətini, tarixini, Azərbaycanın zəngin mətbəxini, gəzməli görməli yerlərimizi özləri görsünlər və öz ölkələrində bir növ bizim səfirlər kimi onları çatdırsınlar. Biz onlara əslində heç nə eləməmişik. Biz onları hər hansı bir təbliğat ruforlarını istifadə eləməmişik. Onlar bu ölkəmiz haqqında belə xoş sözlər desinlər. Bu reallıqdır. Onlar yaxşı mənada öz təcrübələrini gizlətmirlər. Biz multikultural bir ölkəyik və onlar burada kilsələrlə yanaşı, məscidlərlə yanaşı sinagoqları görürlər və insanların necə tolerant, necə mehriban, necə qonaqpərvər olduğu haqqında çox geniş öz aralarında danışırlar və bu da bizə həqiqətən çox xoş olur. İnanıram ki, bugün keçirdiyimiz bu layihədə çox güclü qaliblər var və inanıram ki, onlardan ən güclüsü qalib gələcək. Şəxsən, mən müsif heyəti deyiləm, biz sadəcə olaraq təşkilatçılarıq. Mənim favoritim 2-3 ölkə var. İnanıram ki, onlardan biri yer tutacaq. 19 ifaçının bənzərsiz çıxışı sona yetir. Səs vermə başlayır. Budur. Müsiflər heyətinin səs verməsi də artıq bəllidir. Gürcüstan təmsilçisi Maryam Akobiya 109 xalla birinci, Qırğızistan təmsilçisi Colban Ulubekisi 100 xalla ikinci, Moldova təmsilçisi Irina Drafu 3-cü yerin qalibi seçilirlər. Azərbaycan təmsilçisi Araz Hümmətli 4-cü sırada yer alıb. Bütün iştirakçılar, müsiflər heyəti qalibləri təbrik edirlər. Daha bir yarışma möhtəşəm sonluqla başa çatır. Həyatının 50%-ni fəlsəfiyə, 50%-ni isə musiqiyə həsr edən Çolpan Ulubeyqızı Qırğızıstanı təmsil edir. Musiqi fəlsəfəsini dərk etmək böyük xoşbəxtlikdir deyən Çolpan, görəsən öz fəlsəfi ifası ilə münsiflərin rəğbətini qazana biləcəkmi? Qarşılayın, Qırğızıstan. Mənim 17 yaşım var. 5 gündür Bakıdayıq. İlk 2 günü təşkilatçılar bizi köhnə və yeni Bakı ilə tanış etdilər.
Ölkənizin qədim tarixi var. Çox hoşuma gəldi. Sevinirəm ki, bu yarışmada iştirak etməklə belə gözəl şəhəri də gəzdim. Mən öz ölkəmdə musiqi məktəbinin 4-cü kursunda oxuyuram. Müsabiqəyə qalib olmaq məqsədi ilə qatılmışam. Müəllifi olduğum mahnını ifa edəcəyim. Bakı Beynəlxalq Tələbə Klubunun layihələrinə informasiya dəstəyi olmaq yaradıcı komandamız üçün həmişə maraqlı olub. Çünki təşkilatı